Bismillahirrahmanirrahim. Həmişə biz qurbanlar kəsirdik və niyyət edirdik ki, inşallah Allah kəsilən qurbanlar xatirinə torpaqlarımız geri qayıtsın. Və bu günləri Ali Başkomandanın, Cənab Prezidentimizin dəmir yumruq sahəsində inşallah torpaqlarımız geri qayıdıbdır. Və bu günləri Cənab Prezidentimizin Tərtər rayonu olan diqqəti, qayğısı göz qabağındadır. Və bu günləri hörmətli Cənab Nazirimiz Vilayət Eyvazovun Tərtər rayonuna olan diqqəti, qayğısı göz qabağındadır. Allah onları qorusun, Allah dövlətimizi qorusun. Allah kəsilən qurbanları qəbul eləsin. Bismillah və billahi və Allahu Ekber. Tərtər rayon polis şöbəsinin təşkilatçılığı ilə ümumi çəkisi 600 kiloqramdan artıq olan qurbanlıq qrip buluncu heyvanlar kəsilərək ehtiyacı olan ailələrə paylanır. Abbasov Şamil Eldaroğlu, əslən Umudlu kəndindənəm. 92-ci ildə mən qaçqın gəlmişəm. Məni bağışlayın, mənim oğlum 92-ci ildə anadan olub. O Qarabağ haqqında o qədər təlim keçmişdi, o qədər məlumatları öyrənmişdi ki, deyirdi ata, Qarabağ azad olacaq, sən olmasan da Qarabağ azad olacaq. Mən şükür eləyirəm ki, bu günü bizə göstərdilər. Biz bu günü bizə yaşatdılar, qazilərimizə, müharibə veteranlarımıza, iştirakçılarımıza öz təşəkkürümü bildirirəm. Ən əsas mənim ürəyimdən gələn sözüm odur ki, Cənab Prezidentimizə dərin təşəkkürümü bildirirəm. Cənab Nazirimizə dərin təşəkkürümü bildirirəm ki, bizi həmişə belə diqqətdə saxlayırlar. Hüquq mühafizə orqanları bizə həmişə qayğı göstərirlər. Qurban bayramımızda mübarək olsun. Allah millətimizə can sağlığı versin. Mən 2-ci Vətən müharibəsinin qazisi Sarıyev İntiqam İlhamoğlu. Mən Qurban bayramı münasibətilə başda Cənab Ali Baş Komandanımız İlham Əliyev olmaqla onun ailəsini, Cənab Nazirimiz Vilayət Eyvazovun və Tərtər rayon güc strukturlarının hər birinin bayramını təbrik edirəm. Qurban bayramımız mübarək olsun. Çox sağ olsun Cənab Prezidentimiz. Biz şəhid ailələri, qazilər olmaqla daim onların diqqətindəyik. Allah dövlətimizi, millətimizi var eləsin. Bayramov Həsən ağa Müslümoğlu bu günləri qəhrəman Tərtərimizin polis şöbəsinin həyətində bu işlər təşkil olunub. Bu günləri bütün Azərbaycanımızın, millətimizin, şəhid ailələrimizin, qazilərimizin hamısının Qurban bayramını təbrik eləyirəm. Uzun ömür, can sağlığı arz edirəm. Bu diqqət və qayğıya görə mən Cənab Nazirimiz Vilayət Eyvazova və rayonumuzun polis rəisi Rüfət müəllimə dərin təşəkkürümü bildirirəm.
Tədbirdə Tərtər rayon prokuroru və Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları da iştirak etdilər. Bayram münasibətilə rayonda yaşayan Vətən müharibəsi şəhidlərinin ailələrinə, qazilərə və astəmirətli ailələrə qurban sovqatı çatdırılır. Polis əməkdaşları 200-dən çox ailəmi ziyarət edərək onları Qurban Bayramı münasibətilə təbrik edib sosial durumları və qayğılarla maraqlandılar. Görüşlər zamanı Vətən müharibəsində Azərbaycan ordusunun göstərdiyi sücaətdən, xalqımızın birlik və mübarizə ruhundan bəhs olunub, şəhidlərimizin xatirəsi dərin ehtiramla yad edilir. Şəhid ailələri və qazilər onlara göstərilən diqqət və qayğıya görə hüquq mühafizə orqanlarının əməkdaşlarına minnətdarlığını bildiriblər. Sağ olun, hoş gelmişsiniz. Sağ olun, hoş gelmişsiniz. Hoş gelmişsiniz. Allah sizlere can sağlığı versin. Bizi daxildə qoruyan Azərbaycan polisi. Sizə mənim bu oğulsuz ürəyim qurban. Çox sağ olun. Sağ olun, sağ olun. Salam aleyküm, hoş gördük sizi. Qurban Bayramınızı təbrik edirəm. Çok sağ olun. Ben de sizi Kurban Bayramı tebrik ediyorum. Allah Ali Pakistan Demir, Namer'in tanısına versin. Allah nazır, Rahman'ın tanısına versin. Bütün rehberimize katılın. Çok sağ olun, minnettarım. Allah razı olsun. Salam ana, hoş gördük səni. Bayram mübarək. Çok sağ olun, Allah razı olsun. Çok sağ olun. Günlər bayramlar qazanın. Allah sizi həmişə var eləsin, həmişə yada salırsınız, həmişə bizi yoxlayırsınız. Cənab Prezidentimizə də minnətdarım edirəm. Daxillər Nazirlər Deyəvəzova da təşəkkür edirəm, bizi həmişə yada saldırırsınız. Ən əsasda öz rəisiniz. Minnətdarlığımızı bildiririk. Allah sizi var eləsin, canınız sağ olsun, həmişə yad eləmişsiniz. Allah sizi qorusun. Siz ki, şəhid ailələrini heç vaxt unutmursunuz.